Sağlamlıq imkanları məhdud şəxslər tərəfindən toxunulan isti qış geyimləri Naxtəvan şəhərindəki hərbi səyahət təfərrüat verilib. Bununla bağlı keçirilən tədbirdə Naxtəvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Nicat Babayev bildirib ki, 2021-2025-ci illərdə Naxtəvan Muxtar Respublikasında əhalinin məşğulluğunun artırılması üzrə dövlət proqramının icrası çərçivəsində sağlamlıq imkanları məhdud şəxslərin iştiraki ilə haqqı ödənilən ictimai işlərin təşkilinə diqqət artırılıb. Son illər bu sahədə əsas üstünlük hərbi qulluqçular üçün isti qış geyimlərinin təxmin olunması işinə verilir. Vurğulanıb ki, 2022-2023-cü illərin payız-qış mövsümünə hazırlıq və Şurada duran vəzifələrlə əlaqədar keçirilən müşavirədə Naxtsivan Muxtar Respublikası Əmək Fəaliyyəni Sosial Müdafiəsi Nazirliyinə hərbi hissələr üçün isti qış geyimlərinin toxunması işinin davam etdirilməsi ilə bağlı tapşırıq verilib. Bu tapşırığın icrası ilə əlaqədar sözü gedən kateqoriyadan olan qadınlar tərəfindən toxunan 1300 cüt yun çorap, 1200 yun boyunluq, 1000 ədəd yun jile tərbiyəsi və təhfil verilib. Əlahəddi Ümumqoşun Ordusunun İdarə rəisi polkovnik Nazif Xəlilov bildirib ki, bu gün növbəti dəfə əsgərlərə isti qış geyimlərinin təqdim edilməsi də Qurdu birliyin təcəssümüdür. Çıxışların ardından isti qış geyimləri hərbi səyyə təhfil verilib. Xosrov İbrahimov xanım Rüstəmzadə, Şahinəliyev xəbərlər.